мейханамыз. Добрый вечер, уважаемые наши гости. Рады приветствовать всех вас в этом замечательном ресторане «Огни Баку» города Аку. Я уверен, что вы уже все знаете, по какому поводу мы собрались здесь. У нас из нашего родного Баку, из нашего родного Азербайджана приехали наши братья, наши гости, мейханисты. Давайте поприветствуем их, поаплодируем им всем. Браво, браво. Я сказать тебе честно, ты знаешь, как я соскучился по мейхана? Я лично не был там уже 23 года. А что такое мейхана? Как это, что такое? Ну, как тебе сказать? Ну, как объяснить, что такое мейхана? Вот вопрос у нее. Театр, как? О, вот правильно. Это то же самое, что вот в России частушки есть? Частушки. Матрешки? Какой матрешки? Частушки, говорю. Матрешки. Ну, там в России, конечно, частушки, матрешки в основном рассказывают. А тут это настоящие артисты, потому что мейхана это не так уж поется, как рассказывается. Это вот на ходу, вот сочиняют люди слова на ходу. Это можно сказать поэты. Это, вот, я вот правильно видела, вот подчеркнули. Так, вот такие матрешки только в Азербайджане. Не, она говорит, это говорит матрешки. Так я объясняю, матрешки это там в России рассказывают, а в Азербайджане это мейхана. Я вот хочу передать уже микрофон с большим удовольствием нашим мейханистам. Можно, да? У нас сегодня гость из Баку. Рамиз, давайте поприветствуем его. У нас также гость Балакши. Бойрон Балакши. У нас мейханисты тоже в Израиле есть. И вот они. Заур Азиз. Бойрон Заур. У нас вот очень-очень талантливый человек, музыкальный, творческий. Мейман. И вот очередной механизм, которого я тоже хочу вызвать сюда, это Сеймур. Сеймур, он с вами здесь или? Понял, Сеймур? Не, оттуда, да? Молодец, голос позволяет. С расстояния будешь мейхана говорить. Ну, buyurun. Salam, hamını salamlayırıq. Privet iz Baku всем. Çox sağ olun ki, gəlmisiniz, saymısınız. Biz də öz meyxanamızla, öz sözlərimizlə bu məclisi qəşəng, rəngarəng edəcəyik. Çox sağ olsun Şaolin, Şamil. Çox gözəl əziyyət çəkir, sağ olsun, həmişə dəstəkdir. Zaur, Mehman, İsrail'de meyxananı yaşadılar, hamısı sağ olsun. Tomer, ты тоже, спасибо, Пальма тоже, спасибо вам и нашим muzikantım. Biz istəyirik bir dənə mahnı oxuyaq, sonra Balakşi təbrik edəcək heç. Bir dənə mahnı oxuyarıq, sonra meyxana da deyəcəyik. Spasibo всем. Təşəkkür edirsin hamınıza. Çox xoş gəlmisiniz. Fəxr edirik ki, harada fərq eləmir. Azərbaycanlılar görəndə fərq eləmir. Millətindən asılı olmayan yaxşının milləti yoxdur. Bu məlum məsələdir. Hamı görəndə, gülərüz görəndə, məclisdə şənlik görəndə bizə də xoş olur. Sizə də xoş olur. Bu bizə məlumdur. Biz də gəldik burada Azərbaycanlılarımızı gördük. Bu biz üçün qürurdur, fəxrdir, fəxr edirik. Gözəl təəssüratlarla inşallah qayıdacağıq Azərbaycana. Orada bölüşəcəyik dostlarla bu görüşümüzü. Və biz təşəkkürümü Ramiz bildirdi, Şamil qardaşa, onu hamı tanıyır. Yəqin ki, onun da çox böyük əziyyətləri var. Zaur qardaş, Mehman qardaş burada əziyyət çəkirlər. Bu meyxana da Azərbaycan sənətinin bir adətidir toylarında. Yəqin orada olanlar bilirlər. Hər bir xalqın özünün adəti var. Yəqin ki, buranın da öz adətləri var da. Biz də çalışırıq ki, bu adət-ənənələrimizi, yaxşı adət-ənənələrimizi qoruyaq, saxlayaq və bütün xalqlara çatdıraq ki, bizdə də bir gözəl bir sənət var. Ona görə də gələn ayaqlarınız var olsun. İndi çalışarıq sizlər feyziyyab eləyək, xoş olsun. Alkışlar, alkışlar. Şirin sözlüm, güler üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz
ürəklərdən. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Səninlə bir yerdə olmaq mənim üçün ən gözəl həsdir. Məni tərk eyləyib getdin, həsrətin qəlbimi əzdi. Bilirəm ki, dönəcəksən, səbr edirəm, gözləyirəm. Bitməyibdir bu sevgimiz, qərar vermək hələ tezdir. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Girər çıxmaz ürəklərdən. Səni seçdim, səni sevdim, sənin sevgin yalan oldu. Darıxdım mən, çox darıxdım, görüşməyimiz güman oldu. Keçdi günlər, keçdi aylar, sənin üçün mən unutuldum. Mənim üçün çox çətin oldu, sənin üçünsə asan oldu. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Girər çıxmaz ürəklərdən. Sən gedəndən susub hər şey, cavabsızdır suallarda. Həsrətindən yanır qəlbim, gözüm qalmış bu yollarda. Vüsal məndən uzaq düşmüş, tənhalıqdan ürək küsmüş. Tək təsəllim budur indi, sən mənimsən xəyallarda. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Girər çıxmaz ürəklərdən. Səni sevdim ilk baxışdan, baxışlarda nələr gördüm. Sevgi gördüm, sevinç gördüm, qüssə gördüm, kədər gördüm. Əllərindən tutub sıxdım, çəkib əlini uzaqlaşdım. Gecikdiyimi anlayınca düşündüm ki, hədər gördüm. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Şirin sözlüm, gülər üzlüm, seçilmirsən mələklərdən. Sənin eşqin bir oxdur ki, girər çıxmaz ürəklərdən. Спасибо вам всем. Spasiba, çox sağ olun hər şeyə görə. Biz inşallah bir dənə də musikalne meyxana deyəcəyik.
Sonra Zaurgil də qoşular bizə.